Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində sizə yeni bir mənzil təqdim edəcəm. Mənzilimiz 76 kvadrat metrdir, 4 otağa düzəlmədir və bazarın ən ucuz təklifidir. Cəmi 114 min manata satılır bu mənzil. 4 otağa düzəldilib, kupçalı mənzildir, orta mərtəbədə yerləşir. Studiya tipli qonaq otağı mövcuddur. Belə bir qonaq otağı, eyvana çıxışı. Belə bir mənzil satılır. Xırdalan şəhərində yerləşir, məktəbin bağçanın düz yanındadır. Giriş qapısı bu hissədə, girişin sağında hamam otağı yerləşir. Tam təmirlidir və bütün aksesuarların yerləri nəzərdə tutulub. Əlavə olaraq tavanda ehtiyat su çəni də mövcuddur. 76 kvadrat metr 114 min manata satılır. Kupçası da var, dövlət ipotekasına yararlıdır. Burada birinci yataq otağı yerləşir. Burada mənzilimizin növbəti yataq otağıdır. Kombi xəttləri çəkilib, kombi aparatı radiatorlara ehtiyacı var. Bina tam yaşayışlıdır. Sürətli və müasir liftli, geniş həyətyanı sahəsi var. Binanın su anbarı da mövcuddur. Burada isə yerləşir mənzilin ən kiçik otağı. İstəsəniz yataq otağı, istəsəniz məişət otağı kimi istifadə edə bilərsiniz. Belə bir otaq. Qiymət 114 min 76 kvadrat metr kupçalı mənzil ipotekaya yararlı. Sağ olun, salamat qalın.